Yalnız birisi bu 9 May qələbə günü ən ənəvi belə təşkil edilir. Birinci Allah rəhmət eləsin, ruhşad olsun Heydər Əliyev başlayır. Biz Heydər Əliyev ilə də burada görüş keçirirdilər, bizi dəvət edirdilər. Ondan sonra da İlham Prezidentimiz Mehriban xanımla birlikdə həməşə bizdən Həzəzlar ofisiyalı yanında həməşə bizdən görüş keçirib. Prezidentimizin nə qədər o tərifləsək də, desək də, onun fəaliyyətinin haqqında biz onu çatdıra bilmərik. O Bakını mən o ətərdə 42-ci ildən görmüşəm. 42-ci ildə bizi sənət məktəbinə yatmışlar ki, buradan da orduya getdik. O vaxt nə idi? İndi Bakı indidir, tanımaq olmur ki, nəcərdir. Bunu kim eləyir? Bunu hörmətli prezidentimiz hər dərcəfə o xalqın yanındadır, xalqın arxasındadır. Xalqın yaşayışına birinci növbədə həməsə o dəstək verir. O fikirləşir. Biz öz bir ailəni fikri çəkə bilmirik. Bir respublikanın ailəsinin nətərdir, əhalisinin dərdini çəkmək hər adamın işi deyil. Ağır peşədir, ağır sənətdir, ağır rəhbərlikdir. Allah onları sağ versin ki, indi ki bu tuğyan edə bu viruslar da qarşı ki bu tədbirləri görür, istəməyənlərə nə qədər köməkliyə eləyir, dəzlərdə ki, heç olmasa onlar yaşamağı dətərdə yaşasınlar, istəməsə də yaşasınlar. Bundan əlavə biz 9 May qələbə günü həmişə hər il bizə İlham Əliyev minmat bir dəfəlik kömək verirdi. Bu ildə 1500 manat verir. Məsələ o pulda deyil. Bizi ki sayıb keçmiş əziyyətli günlərimizi, müharibə günlərimizi aylarla o ön cəbhədə Azərbaycanın adını saxlayıb orada nətərdə fəaliyyətimizi göstərmişik. Bizi həməşə də üstün tutur, həməşə də bizi dediyimizi nətərdə qayğımızı qalır. Biz həməşə razıyıq. Allah ona can sağlam versin, kömək olsun xalqımızın firavan yaşamasına, nətərdə yaxşı yaşamasına, onun fəaliyyətinə uğurlar diləyirəm.